Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Sevda Yahyayeva və həyat yoldaşı Zakir Bayramov sosial media hesabında yeni ildən olan yeni paylaşımlar ediblər. Onlar yeni ili sənətçi dostları Röya ilə qarşılayıblar. Röya və Sevda Yahyayeva və həyat yoldaşı Zakir Bayramovun səmimi görüntüləri hər kəsin marağına səbəb olub. Onların sözü gedən görüntülərini sizlərə təqdim edirik. Buyurun, izləyin. Videolarımı bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.